Sözünüz bilirsiniz ki, bizə o böhtanları atsanız da Azərbaycan dövlətçiliyi üçün bizim sizdən artıq yanmamız var. Çünki bu dövləti bizlər qurmuşuq. Sizin bir çoxlarınız o zaman Moskvaya telegram vurdular ki, bu Rus qoşunu yatırsın Azərbaycana. O zaman biz yenə də hər o Rus tanklarının qarşısına çıxaraq bu dövlətin qurulmasını həyata keçirmişik və biz qıymarıq bu dövlət darmadağın edilsin. Necə ki, bu günləri sizin başladığınız bu fəaliyyət ona yönəlib ki, bəli, düşmənlərimiz bundan istifadə eləsin, ölkənin daxilindəki vətəndaş qarşı durmasını o həddə gətirib çıxarsın ki, nəhayət arzularına çatıb Azərbaycanda vətəndaş müharibəsi törədə bilsinlər, Azərbaycan dövlətçiliyinə son qoysunlar. Amma siz, mən bilmirəm, necə olub ki, bu hakimiyyət istəyi gözünüzü necə örtübsə, baş verə biləcək bu nəticələri proqnozlaşdırmadan bu addımları atırsınız. Bunun əlavə sübutları da var. Bu addımlar dövlət səviyyəsində həyata keçirilir. Ona görə ki, əgər dövlət səviyyəsində bu adamlar himayə olunmasaydı, dünən müxalifət partiyaları Bakının mərkəzində, Naxçıvan Otelində, Həyat Regency Otelində tədbir keçirirlər, birlikdə bəyanat imzalayırlar və məlum olur ki, artıq həmin adamlar ki, ayın 8-də müxalifət liderlərinə qarşı hücum təşkil eləmişdilər, otelin qarşısında təsəvvür edin, hansı həddə gəlib çatıb həyatsızlıq ki, gözləyirlər müxalifət liderlərinə qarşı zoruş etməkdən ötürü. Mən Bakı Şəhər Polis İdarəsində rəsmən müraciət elədim millət vəkili olaraq. Onlar gəldilər mənim müraciətimdən sonra biz bu hadisədən qutara bildik. Amma sabah bunun olmayacağına kim təminat verir? Hansı saat işlər siz danışırsınız ki, 3-5 min polisin qarşısında müxalifət liderləri o cür vəhşi duraçılığa məruz qaldı? Hansı əsasla siz deyirsiniz ki, dövlətin bundan xəbəri yoxdur ki, həmin o hücum edənlərdən bir neçəsi nümayişçilər tərəfindən yaxalanmışdı, onu polis nümayişçilərindən aldı. O adamlar niyə görə indiyə qədər ifşa olmayıb? Bunların hamısının video lentləri də var, onların kimliyini müəyyənləşdirmək olduqca asan məsələdir.